İşğaldan azad olunan ərazilərə bu ilin ilk köçü baş tutub. 127 nəfərdən ibarət 30 ailə Füzuli şəhərinə köçürülüb. Keçmiş məcburi köçkünlər Qaradağ rayonu Qobu Park 3 yaşayış kompleksindən doğma torpaqlarına yola salınıb. Bununla da Füzuli şəhərinə 410 ailə 1519 nəfərin daimi məskunlaşması təmin edilib. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə yaşayacaq. Qeyd edək ki, Füzuliyə köç prosesi yaxın gələcəkdə də mərhələli şəkildə davam edəcək. 17 yaşımda çıkmışam ben oradan. En genç, en güzel yaşımızda. Öz vətənimizə qayıdırıq, çok sevindik. Elə bilin ki, dünya təzdən doğulmuşam. O gəncliyimi təzdən gedib orada yaşamaq istəyirəm. Ailədə 5 nəfərik, hamımız gedirik. Yoldaşım Füzuli şəhərində doğulub. Sevinirik ki, neçə il həsrətində olduğumuz torpaqlarımıza qayıdış edirik. Şəhidlərimizə də Allah rəhmət eləsin. Oğlum, yoldaşım mən. Yəni 3 nəfər qayıdırıq.